Və dəyərli dostlarımız, solo saz ifaçısı Elçin Xaliqoğlu sizləri təbrik etmək üçün mikrofona dəvət olunur, buyursun. Çox sağ olun, mən də hər birinizi salamlayıram və bu Novruz bayramı münasibəti ilə bütün Türk dünyasını və Azərbaycan xalqını və burada əyləşən sənətkarlarımızı hamısını təbrik edirəm. Üzlərindən təbəssüm, evlərindən bərəkət əskik olmasın. Minnətdarım hamımız. Əzizlərimiz, Elçin Xaliqoğlu Onu da bilmərəm adlı bir mahnını təqdim edəcək və mən arzulayıram ki, o qədər gözəl bir çıxış sərgiləsin ki, heç zaman bu ifa da, o ifanı ərsəyə gətirən Elçin Xaliqoğlu da unudulmasın. Buyurun.